Yazılı həll tələb edən tapşırıqlar nömrə 57. İki rəqəmli natural ədədlərin daxilində 5-ə və ya 7-yə qalıqsız bölünən ədədlərin sayını tapan proqram yazın. Əvvəlcə riyazi olaraq bunu başa düşməyə çalışaq. İki rəqəmli natural ədədlərdən söhbət gedir. Bu 10, 11 və s. ən sonuncu iki rəqəmli natural ədədimiz 99-dur. Range vasitəsilə bu aralığı verəndə 10,100 yaza bilərik. 100-ün özü onsuz da daxil deyil. Beləliklə, bu aralıq elə birbaşa iki rəqəmli natural ədədlərin hamısını götürəcək. Bir də buradakı və ya ifadəsinə diqqət etməlisiniz. İndi gəlin başlayaq. 5-ə və ya 7-yə bölünən ədədlərin sayını göstərmək üçün say bərabərdir 0 yazıram və keçirəm dövrümüzə. For, i, in, range, 10, 100 və 2 nöqtə enter. İndi şərtimizi yoxlayacaq. If, əgər i, yəni götürdüyümüz ədəd 5-ə bölünürsə və ya or i, götürdüyümüz ədəd 7-yə bölünürsə, o zaman say bərabərdir say plus 1 və fordan dövrdən çıxırıq, kursoru sola keçiririk. Yazırıq print say. Və salam. Bu testin alternativi iki rəqəmli natural ədədlərin daxilində 5-ə və 7-yə bölünən desə, siz də burada olan oru ən əvəz edirsiniz və nəticəni əldə etmiş olursunuz. İndi gəlin kodu işə salaq və bu da cavabımız 29. Digər testlərdə dediyim kimi, bunu da fərqli üsullarla fikirləşə bilərsiniz, yaza bilərsiniz. Mümkün qədər çalışın, fərqli-fərqli üsullardan istifadə edəsiniz.